بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، الصلاة والسلام على نبينا محمد وآله الطاهرين، ولعنة الله على أعدائه أجمعين. وقال عليه السلام في كلام الله، إمام öz kelamında buyurur: "Firraddi ala ahli ar-ra'y wal-qiyas." Ray və qiyas sahiblərini rədd etmək üçün. İnnen nasa, həqiqətən insanlar lamma safahul haqqa. O zaman ki haqqdan səfeh oldular. Yəni haqqı dərk eləmədilər. Oynadılar axı. Vastagnu bi cahlihim və öz nadanlıqları ilə kifayətləndilər. An ilmillah, Allahın ilmindən kifayətləndilər. Qalu, onlar belə dedilər insanlar. La şey'a, heç bir şey yoxdur, illa ma adrakatuhu uquluna. Heç bir şey yoxdur, yalnız bir dəcəyə var ki, bizim əqlimiz nəyi başa düşdü, o şey elə odur, həqiqət elə odur. Yəni, bizim əqlimiz o başa düşdü, mən həqiqət. Qavla, deyir, əgər və ləv kan Allah raviyə minhum, içtihaduhum, əgər Allah razı olardı, olsaydı onların içtihadından, yəni zəhmət çəkib əqillə düşünməyinə razı olsaydı, və onların rəylərin irtiyahum razı olsaydı, ləm yəbəəf iləyhim rəsulə, heç bir peyğəmbər onlara göndərməzdi. Fəmən tələbə ma indəllahi bi qiyasin, hər kəs o şey ki Allahdadır, onu qiyasla tələb eləyə, və rəy, ya rəylə tələb eləyə, bəs məlum ki, rəylə qiyas ayrı-ayrı şeylərdir. Ləm yəzdəd minəllahi illə boğda, o yalnız Allahdan uzaqlıq görəcək, yalnız Allahdan uzaqlaşacaq. Qali aleyhisselam, İmam aleyhisselam buyurdu, Əl-qudadu ərba'a, qazilər, 4 dənədir. Fələfətun finnar, 3-ci cəhənnəmdə və vahid fil cənnə, biri də cənnətdədir. Bir-bir sayır cəhənnəmdəkiləri. Bir, raculun, bir kişi ki, bir qazı ki, qaza, bir cavurin, qəzabət edib, amma zülmü qəzabət edib, zülmü. Və huvə yə'ləm, bir halda ki, özü bilir bu zülmü qəzabətdir. Fəhvə finnar, o mütləq cəhənnəmdədir. Və raculun qaza, bir cavurin, bir qazı da zülmdən qəza edib. Və huvə la ya'ləm, bir halda ki, bilmir bu zülmdə, elə bilir doğrudan Allahın əmridir. Fəhvə finnar, o da cəhənnəmdədir. Və raculun qaza bil haqqi, və biri də haqqa qəzabət edir, haqqıdır ha. Amma və huvə la ya'ləmu, amma bilmir bu haqqıdır. Elə bilə tutdu da, fəhvə finnar, o da cəhənnəmdədir. Və raculun qaza bil haqqi, axırıncısı kimdir? Haqqa qəzabət edir, və huvə ya'ləmu, və özü də bilir bu haqqdır. Fəhvə fil cənnə, o cənnətdədir. İmam aleyhisselam buyurur, la rəyə fiddin, dində rəy yoxdur. Din Allahın dinidir. Dində rəy yoxdur. La rəyə fiddin, bu bir də qanundur. Rəyi də qəşən izah elədim bir dəfə. O rivayətdən ki, birinə qəlb edirlər ki, imamın biri soruşur ki, İmam aleyhisselamdan bizdən sual edirlər, amma rivayətlərdə yoxdur. Amma rivayətlərimizdə çıxarış apara bilərik. Həmin o məsələni. Nan zürufi hadir, baxaq rivayətlərimə çıxarış aparaq. İmam deyir ki, yox, əgər düz tapsın, əcr qazanmarsan, səhv də tapsın, nədir? Allaha, Peyğəmbərə yalan qoşarsın. Sonra rivayət olunub ki, uzun bir rivayətdə Firraddi alə mən qalə bir rəy vəl qiyas. O kəs rədd edir ki, o rivayətdə qiyasla rəy nədir? Qabul edir. Vəli içtihad, içtihadı qabul edir. Orada sərihən imam, sərih yəni asqaydın deyir ki, fi budlani kulli vahidi minhama. Onların hamısı batildir. Və fi vücubi rücu ilə məsumə rivayətdə var ki, mütləq məsumə müraciət etməlisən. Tibbi məsələdir, sonra təcrübə məsələsidir ki, sən usta məsələsidir, sən orada imamdan ehtiyacsız olarsan. Məsələn, deyəsən, imamı gəlmə rahat eləməyim, bunu özüm bir əncam eləyim. Yox, bu dini məsələdir, burada gəlir mütləq məsumə müraciət eləyəsən. Və ədəmi cəvaz il-iqtimad aləl-əql. Və rivayətdə var ki, caizdir etimad eləmək əqlə, yəni əqlə söykənmək caizdir fil əhkəmi şəriyyə, şəri əhkəmlarla. Və ani nəbiyyə sallallahu aleyhi və alif, Allahın Rəsuluna hədis var, İzə tətayyərtə famzi, o zaman ki tətayyər elədin, yolu get. Yəni nə? Baxdın, gördün mü sən göydə bir bətti yoxdur, yəni məsələn, bir pis insan görmədin qabağa çıxa, bəd nəzər dəyə sənə, o gördün yox, salamatsızlıqdır, gördün salamatsızlıqdır, yolu davam elə. Və ilə zanəntə, amma o güman etdüm, deyir o zaman ki güman etdüm, bu başqa məsələ da. Fələ təqvi, güman etdüm qəzabət eləmə, hökum verməmə. Çünki bu gümandır. Allah Quran kəmdə buyurur, İnnə zannə la yuğni minəl haqqı şeyə. Güman, haqqdan heç bir şey kifayət eləməz. Bir hədisdə var, İmam aleyhisselam buyurur, İyyəkum, İyyəkum yanı çəkinin. Və zannə, çəkinin gümandan. Fə innə zannə, çünki güman, əqzəbul kəzib. Yalanların ən yalanıdır. Yalanların ən yalanı gümandır.
وعن الباقر عليه السلام، İmam Baqir Aleyhisselam hadis var: La yakunul abdu mu'minan, bir kul, bir bende mümin olmaz, hatta tayin ki ya'rif Allah'a, Allah'ı tanıya, ve Resulahu ve onun peygamberini tanıya, ve el-eyyimme aleyhimussalam, ve imamları tanıya, kullahum hamsın, ve məxsusən imam zamanı, öz zamanının imamını tanıya məxsusən, ve yaruddu ileyhi, ve reddelesun imama, yani qaytarsın imama öz sualını, məsələsini qaytarsın imama, ve yusallimu lahu, ve ona təslim olsun. وقال عليه السلام إمام بيرور ليس لك أن تتكلم بما شئت olmaz sana yüreğin istediği danışmak olmaz لأن الله يقول çünkü Allah Kur'an'da böyle buyurur ولا تكف تيمغن ما o şeyde ki ليس لك به علم senin orada ilmin yoktur orada تيمغن yani orada direnmegin böyle diye çünkü orada ilim yoktur gumandır senin beynin neticesidir Bir hadisdə var, kullu ma ləm yəxruc ən hadəl beyt, hər o elm ki bu evdən çıxmayıb, yəni əhl-i beyt əleyhissalam, fəhüvə batıl, o batıldır, haqdır yəni. Bəli, bəzi rivayətlərdə ki, bəzi haqlar var bəzi yerdə, onlar bizdən oğurlayırlar, o var. O demək, deyir ki, hər bir şey ki başqası danışır, o hamısı yalandı yoxdur, orada haqda var. Və su'ilə rıza aleyhissalam, İmam Rıza aleyhissalamın soruşuldu. عن قوله تعالى اللهم بآياتي بارسنا فاسألوا أهل الذكر صلوشهم ذكر أهلنان إن كنتم لا تعلمون أي بالمسوس بشيء قال نحن أهل الذكر بزوي أهل الذكر نحن كسب قباغة مبتدا orada istisna bildir yani yalnız bizi أهل الذكر ونحن المسؤولون ve soruşulanlar bizi bizden soruşma lazım mesela وقال أبو جعفر عليه السلام İmam Baqir Aleyhisselam buyurur لو أن أما بلن لو أن أجر ən rəculə bir kişi qama leylahu və sama naharahu gecə qiyam eləyə namazda və sama naharahu gün orta oruç tuta və təsəddəqə və təsəddəqə verə bi cəmi'i malihi bütün malını və həccə cəmi'i dəhrihi və bütün ömrünü həcc eləyə və ləm yə'rif vilayətə veliyyillah fə yubalihi və Allahın velisini tanımaya ki ona, veli, ona vilayət eləyə yani ona tabi olar وَتَكُونُ جَمِيعُ اَعْمَالِهِ Ve onun bütün əməlləri olmaya bir dalaleti ileyhi imamın ona gösterişine olmaya مَا قَانَ لَهُ عَلَى اللّٰهِ حَقٌ فِي ثَوَابِهِ O adamın Allah'ın boynunda böyle diye hakkı yok, sevap hakkı yok diye Allah ona sevap vermeyecek Orada diyemez kıyamet ki ben sevabımı ver وَلَا قَانَ فِي مِنْ اَهْلِ الْاِيمَانِ وَلَا قَانَ مِنْ اَهْلِ الْاِيمَانِ Ve o iman ehlinden olmaz قَالَ aleyhisselam imam buyurdu ليس عند الناس حق ولا ثواب الا ما خرج من عند اهل البيت يختر insanların yanında heç bir haqq və heç bir düzgünlüyü yani doğruluq yalnız o şey ki bizim evimizdən çıxar və qala sadiq aleyhissalam imam sadiq aleyhissalam buyurdu amma innehu şerrun aleykum bilin sizə şərdir ən təqulu bir şeyin ma bir şeyə deyəsiz Ləm təsməuhu minna Bizdən eşitmədiyiz şey danışmaq haramdır, şərdir sizə O sizə bir daha boynunuzda nədir? Yük olacaq Şərdir sizə, ki siz danışıq şeyləri deyir də bu Danışarsınız bir şey ki Onu bizdən eşitməmişsiniz Və qalə aleyhissalam İmam aleyhissalam buyurdu İn ərəddəl ilmə səhih Əgər səhih ilm istəsün Fə indənə əhlil beyt O biz əhlil beytdədir Fə nəhnu əhlil zikr Bizi əhlil zikr Əlləzinə qalə Allah Ki Allah Kur'an'da buyurur, soruşun zikir əhlindən, əgər bilməsiniz. Bir hədisdə var, vallahi, and olsun Allaha. İnna həqiqətən biz lənuhibbukum. İstəyərik siz əntəqulu idaqulna. Danışasınız biz danışanda. Siz danışasınız, yəni biz danışdığımızı danışasınız. Biz onu çox istəyərik. Və tasmatu, tasmitu. Və sükut eləyəsiniz, deyənəsiniz, sakit olasınız, danışmayasınız. İda samatna. O zaman ki biz danışmadıq. Yəni bizim dediyimizi danışın, bizim demədiyimizi danışmadığımız danışmadı. Bir hədisdə var. Ar-raviyə li hədifinə. Bizim hədisimizi rivayət eləyən yaşuddu bihi qulubə şiətinə. O rivayətlə ki qəlb, şiələrimizin qəlblərini möhkəmləndirər, əqidəsini gücləndirər. Əfzəlu daha üstündür o rivayət edən, o ravi əfzəl daha üstündür indallahi. Allahın yanında min əlfi abid. Min dənə namaz qılandan abiddən. Bir hədisdə var, əl-qəlbu yəttəkülü aləl-kitəbə. Yəni, hədislərinizi yazın. Çünki qəlb yazıda arxain olur. Deyir, göstər, bax, gələ, bu da sən hədisini götür. Orada insan qəlbi aram olur. Yəni, tapşırır ki, bu da yazın hədislərinizi. Bir hədisdə var, uqtubu, yazın hədislərinizi.
فَإِنَّكُمْ لَا تَحْفَظُونَ حَتَّى تَكْتُبُوا. Çünki siz onları yazmasınız, o qoruyub saxlaya bilməsiniz, aradan gedəcək o. Düşmənlər aradan aparacaq, o birisi, bu birisi özünüzün yazıcından çıxa bilər. Bir hədisdə var, اِحْتَفِذُوا بِكُتُبِكُمْ. Yazılarınızı qoruyun, kitablarınızı, hədis kitablarınızı. فَإِنَّكُمْ سَوْفَ تَحْتَجُونَ اِلَيْهَا. Çünki sizin olan möhtəcə olacaq, ona ihtiyacınız olacaq o kitablara. Bir hədisdə var, اُكْتُبْ وَبُثَّ عِلْمَكَ. Yaz və yay günən elmivi fi ixvanika, qardaşların içində, mömin qardaşların. Və idə mutta, o zaman ki öldün, ölməmişdən qabaq, fə avrif, irs qoy günən kutubəkə, kitabları, bənikə, övlətlər var. Fə innəhu yəti alən nəsi zamanun, çünki gələcək insanlara bir zamana, hərək, hərək yəni aləm qarşısına bir-birinə. Deyir onda, la yənəsuna fihi illə bi kutubihim, o insanlar ki, axır zamanda yaşayacaq, onlar öz kitablarından başqa heç bir şey üst tapa bilməyəcək. Yəni, onlara baxıb imamı tanıyacaq o kitablara. Bir hədisdə var, İmam Cavad ə.səlam, Abu Cafer Sani, ikinci Abu Cafer, İmam Cavad ə.səlam, Ənil kutubu ləti rəvaha məşayixuna. Yəni, o kitablar ki, rivayət edib bizim şeyxlərimiz, Ənil Bəqir və Sadiq, İmam Bəqirdən və Sadiq ə.səlamdan, fəkətəmuha təqiyyətən və sonra da yazandan sonra gizlədiblər, onu təqiyyə ediblər. Fələm tarva anhum, rivayet eləmiblər. Fələmmə matu, o zaman ki öldülər, sarat ilə mən min ba'dihim. O kitabla keçdi onlardan sonraki nəslə. Demək istəyir ki, imam, onlar o hədislər əməlili. Axı təqiyyə olub, orada imam onları deyir. Onlar o hədislər biz şey, cəmaqda danışaq. İmam buyurur, həddifu biha, danışın o hədisləri və innaha haqqun, çünki onlar hamısı haqqdır. Əvvəl deyil, olmaz, danışmayın da onlar. Abbasilərin vaxtında misal onlar danışmaq. Amma Ümərvilərin vaxtında olmaz məsələn. Belə rivayətlər var idi. Və qalə Sadiq ələsə, İmam Sadiq ələsən buydu. Təzəvaru bir-birinizə ziyarət edin, nəyə möminlər, eşiyələr, və təlaqu, görüşün bir-birinizlə. Fəənnə fi ziyarətikum, çünki sizin bir-birinizə görüşməyinizdə, ziyarətinizdə ixyaun, diriltmək var li qulubikum, sizin qəlbləriniz üçün. Qəlbləriniz dirilir. Və zikrən li əhadifinə, və bizim hədislərimizin zikri var orada. Və əhadifuna tu'tif bə'dəkum alə bə'd. Və bizim hədislərimiz sizin bir-birinə bir atifə yaradır, mehribansıya yaradır, qardaşlığa yaradır. Fəin əxəddüm biha, əgər hədisləri götürsünüz, əməlləsiniz, rəşəddüm, düz yol tapacaqsınız, və nəcavdüm, və nizad tapacaqsınız. Və intərəktumuha, və əgər hədisləri tullasınız, zaləltum, azadsınız, və hələktum, və hələk olasınız. Fəxudu biha, o hədisləri götürün, əməl edin, və ənə binəcədikum zəim, mən də sizin nizaduza, nəyəm, zamanətdaram, zaminəm. Zəim yəni zamin. İnnəl əbdə ləyəqəu iləyhil hədif. Bir bəndə var, ona yetişir hədis, min hədifinə, bizim hədislərimizdə. Çatır ona bir hədis. Fəyudinu bihi, o da onu dindarlıq eləyir hədislə. Yudinu bihi, o hədisə əməl eləyir. Fimə beynəhu və beynəllah, özünə aralıq arasında. Fəyəkunu ləhu izzən fid dünya, o hədis olacaq onun üçün izzət dünyada. Və nuran fil ahirə, və nur olacaq onun üçün ahirətdə. Bir hədisdə var, la yəsəun nas hətta yəsəlu, o insanlar üçün haramdır, tan ki soruşsunlar gərək. La yəsəun olmaz, insanlara məsələ soruşmasın, soruşmazsa məsələ olur. Və təfəqqəhu və özün alim olmazsandır. Sən gözləməyədik, kimsə alim deyilə ömür büçəsə onda, sən onunla öyrən, sən də alim ol. Və təfəqqəhu, düşün dində. Və yərifu imaməhum, imamlarını tanısınlar. Və yəsəuhum, ən yəxudu bima yəqul. Və inkarə təqiyyətən və hətta deyik, onlar insanlara imamın təqiyyətən olan rivayətini əməlləsinlər. O da onlar deyik, işqalı yox deyik. Çünki imam o deyib, həmin zamanədə təqiyyə əməl edilir. Bu, aşağıda şeyx yazır ki, bu rivayət ki, təqiyyətən də rivayəti qabul eləmək olar. Aşağıda şeyx Huramuli yazır ki, bu məxsusdur. Ora məxsusdur ki, insan bilməyə bu təqiyyədir. Amma yox, bilsin təqiyyədə onu əməl eləmək olmaz. Bu, məlumdur da bu. Bir hədisdə var. Necə bilə bilər ki, bu təqiyyədə yox, görürsün ki, onun ziddi var. Bəs bir günə ki, bir də ki, görürsən, bu sünnələrin uyğundur, bəs bir günə ki, bu təqiqədə məlum olsun. Orada da o rivayət əməl eləmək olmaz ki, haramdır o. Allahın Rəsulu buyurub, hə, üç dəvə dua edib Allahın Rəsulu, sallallahu aleyhi və aleyhi. Allahumma rəhəm xuləfai, ey Allah, mənim xəlifələrimə rəhm elə. Qilə, soruşdular Peyğəmbərdən, ya Rəsulallah, sallallahu aleyhi və aleyhi, və mən xuləfai, sənin xəlifələrin kimdir? Allahın Rəsulu buyurub, əlləzina, o kəslərdir ki, yətuna min ba'di, məndən sonra gələrlər, yarvuna, rivayət edərlər hədifi, mənim hədisimi, və sünnəti, mənim sünnətimi,
وَيُعَلِّمُونَهَا النَّاسَ مِنْ بَعْدِ. Ve benden sonra insanlara Muhammed Aleyhisselam'ı öğretirler. Bunlar diyor ama halifem diyor. Bir hadiste var. تَحَدَّثُ Hadis tanışın birbirimize. فَاِنَّ الْحَدِيثِ Çünkü hadis جَلَاءٌ لِلْقُلُوبِ Kalpler için ne diyor? Parıldamaqdır. Kalpleri parıldadır. Temizdir yani. وَقَالَ الرَّضَى عَلَيْهِ السَّلَامِ İmamımız Aleyhisselam buyurdu. رَحِمَ اللّٰهُ عَبْدًا اَحْيَا اَمْرَنَا Allah rahmet eylesin o kula ki o bendeye ki bizim emrimizi dirildi. قِيلَ deyildi imama كَيْفَ يُحْيِي اَمْرَكُمْ Sizin emriniz neyse dirildi yani vilayet olsun. قَالَ يَتَعَلَّمُ عُلُومَنَا Bizim elimizi öğrensin. ثُمَّ يُعَلِّمُهَا النَّاسَ Sonra insanlara onu öğretsin. Bir hadiste var inna hadithin yuhyi al-qulub hadislerimiz kalpleri dirildir. Bir hadiste var herkes ümmetten 40 tane hadis öğrenen mümin ümmetinden Allah Resulü buyurur. Allah onu kıyamette fakih ve alim dirildir. Bir hadiste var hadithun vahid bir hadis ki ta'khuduhu min an sadiqin onu düz danışan adamdan götürürsen hayru leke min ad-dunya senin için daha hayırlı dünyada olan şey dünyadan ve ma fiha ve dünyada olan her bir kızıl gümüşten her şeyden hayır. Bir de hadis ondan da bahalıdır. Bir hadis var imamdan diye çoklu ben imamlardan rivayet olunup bir sahip bunlar. Bunlar dikkatli olun. El emru bi tercih el hadiseyni muhtalifeyn. Emreleri imam muhtalif rivayette bir nezit olan rivayetin ağası üstünde ona emel elemeyi. Vel amel bima emel elemeyi o şeye ki ammelerin, yani sünnilerin rivayetlerine hılaftı uygun daha doğrusu onu turlasınlar. Uygun olmayana emellesinler. Sonra eğer o tapmasalar iki de şia de ikisi de sünnilerin şeyine tapabilmişsen bak günendiği hansı eğdeldi ve hansı efkah değil. Mesela zürara ara obursa ara. Zürara'nın rivayetine emelli. Çünkü o efkah diyor. Vel asdak daha düz danışan bir de ravi değil. Arada düz danışır arada yalan danışır. Ama bir de ravi değil. O hemşire düz danışır. O hansı gördüğün ziddi ona emelle. Hem her şey düz danışan emelle. Olmasına emel eleme gider. Çünkü zidd takı bu. Ama zidd diyorsa ev yok buna emelle gider. Hem arada yalan danışan şey. Bu da ev yoktu. Eğer bilsin ki bu dakik bilmesin bu yalandır.